izleyiciler bir Şamil müəllimin bir etirazı da var ve siz tamaşaçılara səslənəcək. İndi mən deyəcəm onu. Rejissordan xahiş edir ki, Xocalı ilə bağlı şəkili efirə versin. Və Şamil müəllim bununla bağlı iradı var və Azərbaycan ictimaiyyətinə səslənir. Çox xahiş edirəm, verin ki, bəyəni paylaşın. Demək. Orada Nail Kəmərinin verilişi olur. Yox, hətta bayaqçı verilişi. Bəli, bəli, bəli. Demək, onu, əziz tamaşaçılar, baxın. İndi Şamil müəllimin etirazı var. Hə, Şamil müəllim, buyurun. Yox, etirazım deməzdim. Əgər həmin veriliş şəkillə bağlıdırsa, mən birinin zənglər gəldi ki, dalbadal, yəni o hərbi formada olan da tanıyıram, yanındakı oğlan da tanıyıram, kimdir, mənəm də o şəkildə, yaralıların, meyitləri çıxarılanların biri. Qəhrəman deyiləm, adi bir vətəndaş kimi bacardığımız qədər kömək eləmişik. Bütün döyüş bölgəsində, Xocalıda da həmçinin və Azərbaycan mətbuatına, ilk mətbuat verən jurnalistlər. Bir də mənə yazdılar ki, ay Şamil müəllim, baxılın, Nail Kəmərinin bir verilişi var, orada siz göstərirlər, ödün Çaqqal Tofiqdən veriliş hazırlayıblar və orada o şəkil sizin şəklinizdir, öz adından çıxır, dedim, ola bilməz. O yazdı, bu yazdı. Sonra Nail Kəmərliyə yazdılar ki, Nail müəllim, bu Şamil Sabiroğludur, canlı qəhrəmandır. Mən özüm Nail Kəmərliyə yazdım ki, qardaş, sən bunu necə eləyə bilərsən? Bu düzgün deyil, xüsusun görüşə. Bəli, mən nevməsini tapa bilmədim. Amma açığı deyirəm, mən onu məhkəməyə vermək istəyirdim. O məhkəmə yox, burada səslənək o Nail Kəmərliyə ki, Kəmərli də, Nail Kəmərli. Bəli, indi hörmətim var, indi YouTube kanalı var. Şamil Sabiroğludur adam, imzası var, bu tarixdir, bu tarixi faktdır, bunu saxtalaşdırmaq olmaz. Ola bilər, bəlkə də işçilərizdən kimsə yanlışlığa yol verib, bunu çox xahiş edir ki, aradan qaldırın və Şamil müəllimlə əlaqə saxlayın. Titullu insandır, mükafatları var dövlət tərəfindən, tox insandır, Şamil müəllim üzdə olanda heç əksər jurnalistlər bu günləri heç onları görsənmirdilər vaxtilə. Biraz onları düzəltmək lazımdır və keçirik Tərtər hadisələrinə. Tərtər hadisələrinə.